Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Nəsimiyə qədər məni kinoya çəkmirdilər, deyirdilər ki, sən fotogenik deyilsən. Filmə çəkilən adamların əvvəl fotosunaq olurdu. Fotodan keçənlərin kino sağına çağırırdılar. Mən fotodan keçmirdim, işığı necə qururdularsa əyri-üyri görünürdüm. Yalnız 3 qərənfil filminin kino sınağına düşdüm. O filmi də bağladılar. Nəsimiyə çəkiləndən sonra həm burada, həm Orta Asiyada, həm Moskvada, hətta Asetiya filmlərə çəkildim. Məni sınaqsız dəvət edir və çəkirdilər. Nəsimi mənə yaşıl ışıq yandırdı, oldum fotogenik. Sferas xəbər verir ki, bunu xalq artisti Rasim Balayev ötən günlər verilişində deyib. O həmçinin Dədə Qorqud filminin çəkiliş meydançasında başına gələn hadisəni də danışıb. Bəzən mənə deyirdilər ki, kadr arxasında nələr olur? Dədə Qorqud filminin çəkilişi zamanı idi. Şəfqə Məmmədova filmdə Burlu Xatın rolunu çəkilirdi. Oxatma səhnələri çəkilirdi. Onların səhnəsinin çəkilişi bizim çəkilişdən sonra idi. Ona görə onlar kənarda durub bizim çəkilişimizi baxardılar. Mənim oxatma səhnəm bir neçə dublə çəkildi. Oxun ucunda şiş dəmir var idi. Oxu attım, uçdu dəydi Şəfqə Məmmədovanın qoluna. Qolunu qan götürdü. Dedi, sən məni qəsdən vurdun. Dedim, mən o tərəfə atırdım, gəldi sənə dəydi.